Belki de düşmezdi gönül ruhtan, sevgimiz olmazdı oyuncak. Mən seni sordukça Facebook'tan, lal şekil oradan bakır ancak. WhatsApp'a girdim, ora bomboşdur. Mən ne bileyim harda senindi. İsmini görmek o kadar hoşdur. Gördüm onu, ruhum isindi. Sen yine yoksan, bu ne halettir? Qum kimi fikrim de dağıldı. Qurma bir işdir bu, ya qismətdir. Bəlkələr üst üste yığıldı. Bəlkə də heç kim bunu bilməzdi. Bəlkə də əfsanədir eşqim. Bəlkə də dünyam dəyişilməzdi. Bəlkə də dünyanı dəyişdim. Bəlkə də sevgim inanılmazdı. Bəlkə də sən xətrimə dəydin. Bəlkə də bəxtim bu cür olmazdı. Bəlkə də sən hə deyəcəydin. Bəlkə də sən hə deyəcəydin.